İnternetin imkan verdiği kadar həvəsi olanlarla bir neçə dəqiqə efirdə söhbət etmək istəyindəyəm. Əgər internet imkan verərsə, hesab edirəm ki, dərdləşməyimiz baş tutacaq. Bildiyimiz kimi artıq 4-cü sutkadır ki, Belarusiyadakı vəziyyət ölkəmizdəki bir sıra qüvvələri demək olar ki, sakit buraxmır. Maraqlıdır. Çox maraqlıdır. Belarusiya müstəqilliyinin ilk günündən Azərbaycana həmişə dəstək verdiyi halda niyə Azərbaycandakı bir sıra qüvvələr Belarusiyada Lukaşenkonun məğlub olmasını istəyirdilər? Atalar deyib ki, qurban olum o qana ki, üstündən 3 gün keçə. Artıq 4-cü gündür keçir. Belarusiyada mənim şəxsən canlı həyatdan tanıdığım yüksək rütbəli sabiq polis əməkdaşları, əməliyyatçılar, istintakçılar yaşayırlar. Birbaşa Minskdə yaşayırlar. Ətraf rayonlarda da yaşayanlar var. Bir neçə nəfər adamlı və sair qeyri-Qarabağlı insanlar var. Onlar mənlə demək olar ki, hər gün əlaqə saxlayırlar. Vəziyyəti canlı olaraq onlardan öyrənirəm. Və məsələyə münasibətlərini öyrənirəm. Onların bildirdiyinə görə və sosial şəbəkələrdən öyrəndiyimizdən göründüyü kimi, Belarusiyada əsasən yeniyetmələr və gənclərdir küçələrə çıxanlar. Onlar da heç bir zorakılığa yol vermirlər, əllərində ağ güllər, bax belə, sakit, dinç, etiraz nümayiş elətdirirlər. Hansı ki, güc işlədə bilməzlər. Belarusiya xüsusi xidmət orqanları, polis, bütün o halları ciddi nəzarətində saxlayır. Onlar da mənlə razılaşırlar, yəni o mənlə əlaqəli olan yoldaşlar. Məsələ burasındadır ki, Lukaşenko müstəqilliyin ilk günündən indiyə qədər adının nə desənizdə, fakt budur ki, Belarusiyanın müstəqilliyini ciddi cəhdlə qoruyur, saxlayır. Əgər qoruyub saxlaya bilməsə, diktator adlandırdıqları, bəzilərinin diktator adlandırdıqları Lukaşenko hakimiyyətdən geçsə, müstəqil Belarusiya adlı devlətin olması sual altındadır. Özdə ciddi sual altındadır. Əvvəla gəlin unutmayaq ki, Belarusiya adlı bir devləti Lenin başevizmi zamanında hissə-hissə qonşu ölkələrdə yaşayan Belaruslardan ibarət cəmləyib bir yerə bir Belarusiya SSR yaradıqlar. Əgər o müstəqilliyini itirsə, onun bir qismi Rusiya ərazisinə qatılacaq, digər qismi Polşa, o biri qismi də Ukrayna Pribaltika arasında bölüşdürüləcək. Bunu Belarus xalqı çox qəşə bilir. Ona görə də bütün yaşlı nəsil demək olar ki, hamısı Lukaşenko ilə həmrəydi. Lukaşenkoya sözün əsl mənasında Kitay dəstəyi yox, Belarus dəstəyi verirlər. Lukaşenko Belarusiyanın aqrar sahənin hesabına, maşın qarma sənayesinin hesabına yaşadır. Heç kimə əyilmir. Heç kimin
hədəsindən çəkinmir. Tək dayanıb, tək də o xarici və daxili qüvvələrin qarşısında özünün əzmini, iradəsini göstərir. Təkrar edirəm, alqışlayıram. Alqışlayıram, prezident məhz o cür olmalıdır. Devletin konstitusiyasına əl basıb, onu, devletçiliğini, hakimiyetini və xalqını son nəfəsinə qədər qoruyacağım deyə and içən prezident məhz Lukaşenko kimi olmalıdır. Tarixə çönək nəzər salaq. Diktator adlandırılan bütün ölkə rəhbərləri taxtdan salınandan sonra gəlin diqqət edək həmin ölkələrin bugünkü gününə. Qərbin gətirdiyi demokratiya diktatordur. Taxtdan salın, ölüm cəzasına, edam cəzasına mərhum eləyin. Və sonu buyurun, baxın şərq ölkələrinə. Görün, o diktatorların zamanında mı yaxşı yaşayırdılar? Yoxsa hal-hazırda nə vəziyyətdədirlər? Həmin ölkə var mı? Həmin şəhərlər öz gözəlliyini qoruyub saxlaya biliblər mi? Hamısı demək olar ki, viranəliyə çevrilmiş ölkələrdir başdan başa. Bir sözlə, Azərbaycanın istər daxilində, istər xaricində Azərbaycanın müstəqilliyini sevməyənlər, Azərbaycana qarşı ikili standart yeridən qüvvələr Belarusiyaya da qarşı yeridilər. Amma bacarmadılar. O cümlədən də Azərbaycanda bacarmayacaqlar. Qətiyyən bacarmayacaqlar. Yeri gəlmişkən, Qarabağ məsələsi bizim ən ağırlı məsələmizdir. Artıq regionda demək olar ki, hərbi siyasi vəziyyət göz qarşısında da dəyişib. Türkiyə özünün qəti sözünü dedi. Türkiyə hərbi qüvvələri bildiyimiz kimi Azərbaycandadır. Bugün mən Türkiyə Hərbiyyə Nazirinin özünün çıxışını paylaşım elədim. Yəqin ki, öz səhvəmdə çoxlarınız görmüşdünüz, dinləmişdiniz. Qəti olaraq bildirdi ki, Türkiyə Qarabağ məsələsində Azərbaycanın yanındadır. İşğal altında olan ərazilər azad edilməlidir. Konkret olaraq sözünü dedi. Konkret olaraq. Təbii ki, Azərbaycan uzun illərdir ki, müharibə yolunu seçməyib, dünya aparıcı devlətlərinin məsləhətlərinə əməl edərək, məsələnin dinç yolla həllinin tərəfdarı olub. Bugün də onu təklif elədi ki, biz o yolun tərəfdarıyıq, buyursunlar, BMT-nin qətnaməsinə Ermənistan əməl eləsin. Lakin həmişə deyildiyi kimi, hər şeyin bir həddi var. Artıq o həddə yetib ki, Ermənistan BMT qətnamələrinə əməl edib, özünün qüvvələrini Azərbaycan ərazisindən çıxartmasa, kapitulyasiya aktını tezliklə Yerevanda imzalası olacaq. Bu, 2-2-dir. Ay Haqanış, yenə hardan gəldin? Haqanış özün öldürür ki, bayaq da mənə səsli mesajlar atıb ki, sən narahat olma, ey, mən efirdə nalayiq söz danışmaram, burax məni efirə. Yenə də plus 1, 229, 339, 54, 01. O nömrədən zəng eləyib. Haqanış, gəl belə danışaq da səndən. Sən mənə həmişə təklif edirsən ki, get qoşul Əli Kəlimliyə, get qoşul Milli Şuraya. Mən də sənə həmişə deyirəm ki, nə Əli Kəlimli mənə lazımdır, nə də Milli Şura, nə Əli Kəlimliyə mən lazımam, nə də Milli Şuraya. Biz bir-birimizə uyğun gəlməyən insanlarıq. Ən yaxşısı budur ki, mənim efirimdə yox,
Elə o deyil, Əli Kəlbinlə Milli Şuranın dünyanı sirkələyən efirləri var, ikisi üçü birdən. Onlara zəng elə bir dəfə. Onlarla, onların efiri vasitəsilə çıx danış. Ondan sonra gözüm üstə, mən burada sənə yer verərəm. Nə danışasan, danışasan. İndi isə yenə həmişəki kimi danışdığımı ha danış. Gözlə, hava yerə özünü yorma. Telefonun səsin keçirdirəm, səssizə çıxıram efirə ki, sənin o zənglərin maneçilik eləməsin. Beləliklə də ölkənin daxilində həmişə Qarabağ məsələsi önə çəkiləndə müxtəlif təxribatlara əl atan qüvvələr, sakit oturun yerinizdə, sakitləşin. Bu hakimiyyət davanızı sonra da eləyə bilərsiniz. Ağa durur, ağa can durur. Maneçiliklər eləməyin, təxribatlar eləməyin. Deyəsiniz ki, biz təxribat eləmirik, devlət bizə qarşı eləyir, iqtidar bizə qarşı təxribat eləyir. Siz sakitcə əyləşin, gəlib sizi evinizdən tutulsa oradan aparası deyirlər ki, sosial şəbəkələrdə əlinizi, dilinizi diş qoymuşsunuz. Canlı həyatda bir dəstə görən kimi yürüyüb qoşulursunuz ora, orada dinç durmursunuz, bəhanə verirsiniz, o da hilir. Şəxsən mən olsam hələ bu hakimiyyət yaxşıdır. Mən olsam sizin o hərəkətinizin qabağında and olsun yer üzünü, göy üzünü yaradana elə diktator hərəkət eləyərəm ki, belə bəşəriyyət hələ o cür diktator görməmiş olsun. Hələ min şükür bunlara. Mən olsam çox pis eləyərəm. Yaxşı ki, sevinin ki, Allah dəviyə qanat verməyib. Yəni mən rəhbər deyiləm. Mən olsaydım göstərərdim diktator nə terroru. Çünki Qarabağ kimi dərdin qarşısında demokratiya kimi bir oyuncağı ortaya tullamaq sözün əsl mənasında Qarabağı da İrəvan, Zəngəzur, Göyçə kimi Erməniyə vermək də ayrı bir şey deyil. Sakit oturun yerinizdə. Azərbaycan ordusu kifayət qədər püxtələşmiş, təcrübəli ordudur. Orda kifayət qədər, hələ kifayətindən də artıq döyüş təcrübəsi, səngər təcrübəsi, hücum təcrübəsi, müdafiə təcrübəsi olan əsgər, zabit, general yetişib. Vəzifələrinin öhdəsindən layiqincə gəlmək gücünə malikdirlər. Ordu əmrə tabedir. Əmirsiz heç bir şey edə bilməz. 90-cı illərin başıpozuq dəstəsi deyil. Nə vaxt əmr verəcəklər, orada özü bilir, özünün planına uyğun hərəkət edəcək. Ora kimsə bu vur, urra gəldi, biz köhnə döyüşçülərik, biz döyüşməliyik. Dürtün yerinizə. Sakit oturun qıraqda. Nə vaxt səfərbərlik idarəsindən sizlərdən kimisə dəvət eləyərlərsə, onda da haysız küysüz artist kimi oynamadan mən getdim, nə bilim neynədim demədən sakitcə gedərsiniz. Orduda sizi hara göndərərlərsə, orada da xidmətinizi eləyərsiniz. İmkan verək, vətən işğal altından xilas olsun. O cümlədən mən az əvvəl Qərbi Azərbaycana Qayıdış Birliyinin sədri Rizva müəllimlə bir iki kəlmə yazışdıq. Bəli, onların da yurda qayıdış yolunda heç də zəhmətləri az deyil. Qiymətləndirirəm. Və mənim həmfikirlərimlə də söhbət edirəm, onlar da qiymətləndirirlər. Unutmamalıyıq, biz doğma yurtlara qayıdış məsələsində Qərbi Azərbaycana qayıdış birliyi ilə çiyin-çiyinəyik. Onlar da bizlə çiyin-çiyinədilər. Qərbi Azərbaycana keçən yollar Qarabağdan, Laçından, Kəlbəcərdən keçir. Biz birlikdə olmağa, biz birlikdə qayıtmağa məhkumuq. Elə bizlərin, böyük hərflə bizlərin səhvimiz onda olub ki,
oradan qovulandan sonra ora qayıtmaq əvəzinə gəlib burada Bakıda bir-birimizlə dava eləmişik ki, o vəzifədə bizim əmimiz oğlu filankəs olmalıdır, o birisi vəzifədə sizin dayınız oğlu filankəs. Bu səhv fikir olub. Bax, elə bu fikirlərin hesabına son 100 il ərzində biz torpaqlarımızı Arakenlə Ayqanuşa pay verə-verə gəlmişik. Arakenlə Ayqanuşa pay verdiyimiz əvəzində burada başımız qarışıb nələrisə toplamağa, nələrisə tapmağa, qazanmağa o vaxt ayılmışıq ki, qapı döyülmədən Cənab-ı Əzrail təşrif buyurur ki, dur gəl, qatarın gəlib, gəl mindirin qatara, get. Və ora yox. Buralarda elə bu yaşadığımız, məskunlaşdığımız yerlərdə bələdiyyədən, yana bilim, kənd sovetindən, zaddan birinə geçsin qohum əqraban, görün, baxım eləsin, bir metr torpaq alsın, bastırsın səni orada. Mən qəsdən dəfin eləsin demirəm. Çünki qürbətdə vəfat eləyənlərə qərib bir qəbir qazmış həmişə. Həmişə. Qürbət dedikdə, mən həmişə demişəm, insanın doğulub, göbəyinin kəsilib, bastırıldı, torpaqdan, aralıda yaşaması qürbətdir, başqa bir şey deyil. Başqa bir şey deyil. Mən həmişə deyirəm, mənim vətənim mənim evimin kandarından başlayır. Evimin, yurdumun kandarı da qalıb qərbətdə Ayqanuşla Arakelin taftağının altında. Budur, 30 ildir mən susmadım ki, geri qayıdaq. Yanıma yürənlər çox oldu. Can-can deyən çox oldu. Qardaş, qayıdaq deyən çox oldu. Amma geri çönəndə baxdım ki, burada belliyir, o biri tərəfdə yenə bəy deyin, çır-çır-çırı. Bəyçilərlə qayıdışçılar birlikdə ora bilməyəcəklər. Bugün yenə növbəti bir status yazdım ki, bəyçilər, xahiş edirəm, üzü sulu, abir ismətlə, hörmətlə, izzətlə bizim bilirsiniz, də kimi deyirəm, qayıdışçıların dəstəsini tərk edin. Tərk edin, inam etdi, etibar etdiniz, məndən çox vahid birliyə səsləyəniniz olmadı. Amma mən səslədikcə, gördüm ki, hər kəs öz bəyinin tərifini başlayıb. Hər kəs öz bəyinin tərifini deyə-deyə, 32 ildir ki, mən və mənim kimi 1 milyona yaxın didərgini bu çöllərdə ömrünü başa vurdurdunuz. Bəyiniz də sağ olsun, özünüz də sağ olun. Buyurun, bəy sizin, özünüz sizin, hakimiyyət uğrunda mübarizəniz eləyin. Amma sakit dayanın, Türk ordusu bugün qəti sözünü Azərbaycanda dedi. Azərbaycan torpağında dayanaraq dedi ki, Türkiyə, Azərbaycan bir millətdir, iki devlətdir. Azərbaycanın işğal altında qalan torpaqları sözsüz, şəhsiz azad edilməlidir. Yoxsa Azərbaycan ordusu ilə Türk ordusu çiyin-çiyinədir, işğaldan azad edilən torpaqlarda bütün əməliyyatlarda birlikdə olacaq. Bax, bu sözü hamınız eşitmişsiniz, təkrar-təkrar deməyə lüzum yoxdur, lakin bircə söz deyirəm. Sakit dayan. Bəy zamanası gedib, bəy zamanası döyür. Bəylər qaytara bilsəydilər, qayıda bilsəydilər, bu 30 ildə heç bəri qaşmazdılar. Əynə qaçardılar. Qaça bilməmişsiniz, insanları qırğına vermişsiniz, 35 min canlı içi vermişsiniz, 15 minə yaxın insanı əli şikəst eləmişsiniz, bəli, siz eləmişsiniz də nə qədər mən bunu çevirim deyim, nə qədər faklar töküm qabağınıza, nə qədər demək olar bunu. Daxırda bezirəm, bostanda xiyarın əyri bitməməsi naminə
Deyirəm, qardaş, o siz, o bəyiniz, çıxın bizim dəstədən. Qarabağçılarla bəyçilər bir dəstədə dayana bilməz. Yəməmidə durmalısınız, gəlib sırf Qarabağçı olmalısınız, bəyçiliyi unutmalısınız, ya da bəyçiliyinizi unuda bilmirsənizsə, kənara çəkilin, biz qədə güdə özümüz qaydarıq o yurdumuza, elə qədə ömrümüzü yurdumuzda sürərik. Siz bəylər də nə əlinizdən gələr, Bakıda qoyarsınız ortaya. Amma elə eləyin ki, keçmişdə qoyduqlarınız kimi olmayın. Əsən mənə diktator deyib, mənə hücum eləyəndə bilmirsən, mən də gücümdən istifadə eləyib, pampersin dolana qədər səni şalvarsız qoyacam o meydanda. O meydanda 2003-cü ildə sonuncu dəfə mən onda türmədə idim. Türmədən baxırdım o rüsvayçı görüntülərə. Bəli, düzdür, ürək ağrıdan mənzərə idi. Ürək ağrıdan mənzərə idi. Amma gəlin ədalətlə araşdıraq. Sizi o meydana tökənlər büyün üstü açılır. Büyün ekrandan bir-birinə deyirlər ki, biz filan kəsi tribuna da gözləyirdik. Bizi göndərmişdi. Amma geri çöndük ki, qoşun töküldü, filan kəs meydana gəlməyə əvəzinə, kabinetindən filan qadının iştanına aldıqları milyonları yığdılar kabinetdən, qərargahın kabinetindən harasa apardılar. Mən deməmiş amma bunu büyün deyirsiniz siz bir-birinizə. Amma meydanda döylən gördüm, şalvarı əynindən çıxmışdı. Mülkü vətəndaşı. Yalvarırdı ki, vurmayın. Və bu ürək ağrıdan mənzərəyə bir mənzərə də xatırladım sizə. 18 yaşlı cavan Azərbaycan əskərini hərbi nəqliyyat vasitəsinin sükan arxasından dartıb salıb yerə özümüz oturub, sürdük onun üstünə, o əskər qaldı maşının altında. O əskər mənim balamıdır. O əskər sənin balanıdır. Sən hakimiyyət uğrunda balanı da maşının altında qoydun. Mən bunu görəndən sonra sənə bir də arxayın olub, Qarabağçıyam dediyinə inanaram. Yox, inanmayacaq. Siz bəyşisiniz. Siz bəyşiliyinizi tərgidə bilmirsiniz, üzə düşmüşsünüz bir-birinizin yanında. Əlinizdə iki qarpı saxlamaq ümidinizdən əl çəkin. Ya bir dəfəlik bəyşi olun, ölənə qədər bəyinizi arzulayın, hakimiyyətini geri qaytaracağınızı arzulayın, ya da unudun, gəlin, Qarabağçı olun ki, qayıdaq gedək yurdumuza. Mən yenə də təkrar-təkrar deyirəm, aç əmək istəmirəm. Son 5 ildə dəfələrlə böyrümdə dayanan ki, qardaş, qayıdaq elimizə. Səhər geri çönmüşəm ki, o birisi küçədə yürüb, bəy davası eləmişsiniz. İnamınızı itirmişsiniz. Mənim sizlərə, yəni bəyçilərə zərrə qədər etibarım qalmayıb. Mən bir də sizə Qarabağçı kimi kütləvi qayıdış məsələsində arxa çevirməyi gözləməyin məndən. Gözləməyin. Mən inanmayacağım sizə. İnanmayacağım sizə. Zamanı da gələndə dediyim kimi dəfələrlə demişəm, bir neçə insana, iki ya üç nəfərə məcbur qalıb o səs yazılarını dinlətmişəm, amma ant vermişəm ki, heç arda açıb danışma bu səs yazısını. Niyə 21 sentyabrı ötən il mən təxirə aldım, səbəbləri burada durur. Səsə də qulaq asanlar, dedilər, yəqin qorxuqlardan, neynəsinlər, qınama yazıqları. Düz deyil. Həqiqəti dedi onu deyən adam mənim. Mən həmişə dinləyir. Zabit, ehtiyatda olan zabitlərimizdən biridir. Düz deyil, razılaşıram. Qorxuq da, əlbəttə, hər kəs öz canından qorxur. Amma, amması var axı. Bəs qorxanım mən hara yola çıxıram. Sağım qorxsun,
Solum qorxsun, mən elə gözümü yumum, cəmaatı hurray deyim, aparım, basım ortaya. Səhər də nə baş versin? Parlamentdəki 14 avqust hadisəsi. Bu gün də oturum, müstəntiq qabağında deyim ki, heç ifadə vermirəm. Amma evlərdən mənə qarqış, nifrin, nara tökülsün ki, evin Allah yıxsın. Bir ayağın burada, bir ayağın görda. Niyə mənim bu caban balalarımı yoldan çıxartdın, başlarını xarab elədin, apardın, doldurdurdun türmələrə? Mən buna görə dayandırdım. Onun üçün dayandırdım ki, zamanı gələcək, eybi yoxdur. Əcəməmiş ya. Sadəcə olaraq, müvəqqəti olaraq təxirə almışıq. Zamanı yetişib. Zamanı yetişib. Hamımız, yəni Qarabağ didərginləri də, Qərbə Azərbaycana qayıdış birliyinin didərginləri də, bəli, stajlı didərgin onlardır da. Qocaman didərgin onlardır da. Bizlər cavan didərginik onlara nisbətən. Bizlər 30 ilin didərginiyi, amma onlar görün neçə illərin, 100 illərin didərginləridir. Onlar, biz, Türk ordusu, Azərbaycan ordusu, artıq son sözümüzü demişik. Arakelinlə Hayqanış da işidir məni. Bax, o zəng eləyən Hayqanış da işidir ki, biz son sözümüzü demişik. Hayqanış, sən də özününkilərə, burdakilara tapşı ki, sən öz, bu həna o hənadan deyil, sakit otursunlar. Əgər məsələ belə yerdədir, bizim torpaqlarımızın azadlığı uğrunda döyüş əməliyyatlarına, antiterror əməliyyatına başlayarıqsa, çox güman ki, arxada devletin dayağı olan xüsusi mülki dəstələr olacaq. Arxadakı sabitliyi asayişin qorunması naminə. Xüsusi patrol dəstələri olacaq. Bayan bayan eləmir. Sakit oturun yerinizdə, torpaqlarımızı azad eləyək. Biz qayıdaq edək öz yurtlarımıza. Orada bizim üçün də, sizin üçün də, hamı üçün də kifayət qədər iş yerləri açılacaq. Tikintilər, söküntülər o qədər olacaq ki, illərlə orada tikməklə, qurmaqla məşğul olacaq ki, yəni yaşları çatanlar, ömürləri yetənlər. Oradan da bəri demokratiyanızı qura-qura gələrsiniz. Demokratiya qururuq deyə-deyə olan qopan nə vardı söhdük dağıtdıq. Dağılıb, uçmaqdandır, uçurulmaqdadır. Bir sözlə həm sizi hər iki xəbərlə agah eləyib. Belarusiyada arzuladığınız ürəyinizdə qaldı. Burada da arzuladığınız ürəyinizdə qalacaq. Qarabağ məsələsinin qəti həllinin zamanı yetişib və öz həllini Azərbaycanın istəyinə uyğun olaraq tapmalıdır. Allah can sağlığı versin. Suallarınız varsa buyurun yazın. Zəng eləmək istəyən telefonlarım 055-733-4202. Zəng eləyə bilərsiniz. Hayqanur zəngini dayandırdı. Ləyəqi çatırdı heç olmasa. Telefon zanet deyil. Özdə görürsünüz. Hayqanur mənim telefonlarımı əzbərdən bilir. Amma Qarabağlılar ya qeyrləri telefonu bilmir, zəng eləmək istəmir. Aşamız xeyir deyənlərə, yenə həmişə kimi abətiniz xeyir deyirəm, salam göndərənlərə, əleykə salam deyirəm. Aha, Hayqanış başladı. Siz zəng eləyin. O WhatsApp keçəcək ikinci cərgiyə. O WhatsAppı dayandıra biləcəm. Zəng eləyənlər zəng eləsin, WhatsAppla eləməsin. Adi mobil telefonla eləsin. Əzaman Mirzəyev
Mən ilk dəfədir Əzaman Mirzəyev adlı tamaşaçını görürəm. Yazır, mən sizinlə həmfikirəm. Çox sağ olun, qardaş. Vahid Noruzbəyli yazır, sizə böyük hürmətim var. Sizlə narazıyam. Bəs bu hakimiyyət Türkiyəni ruslara satsa, ona sözün, axır sözünüz tarixan satılıb bu hakimiyyət. Yəni, deyir, bəs satsa, inanma, o mümkün deyil. Artıq o tarixlərin vədəsi deyil. Mümkün ola bilməz o. Faik bəy. Yəqin ki, bəylərdəndir də, onun üçün deyil bəy. Cavab dedim, yazmaya Faik Noruzbəylə ehtiyac yoxdur. Bu hakimiyyət dediyiniz Azərbaycan hakimiyyəti heç vaxt Qarabağ məsələsində Azərbaycan əleyhinə hər hansı bir sənəd imzalamaz və Azərbaycan torpaqlarının işğalda qalmasına razı olmaz. Arxayın olun. Yazırsınız, xahiş edirəm, cavab yazın. Amma cavabı Xayət Noruzbəyli elə firdən birbaşa deyirəm, eşitdiniz. Və yenə də Xayət Noruzbəyli yazır ki, tarixən Qarabağı bəylər qoruyub. Hansı bəylər? Faik Noruzbəyli. Bəy! Sultan bəyidir. İndi Sultan bəy yoxdur. Ona görə də məni kəsələr, can verəm, qanqusam, hər yetirən gədiyə mən bəy deməmişəm, demərəm də. Bəy, bəylik qanda xislətdə olur. Əsgər Hüseynov da çox yaxşı cavabını verir. Bakıdan Zəngilana gedən yolu mən yaxşı tanıram. Mənə bələdçi bəy lazım deyil. Sağ ol, Əsgər müəllim. Çox sağ olun. Tahir, axşamı xeyir. Ay Tahir, çoxdandan da ay Bayramov. Səni görmürəm. Deyəsən başın qarışıqdır. Allah balalarını xoşbaxt eləsin. Sual yazanları yoxdur. Hesab eləyirəm ki, çox danışıb. Sizin də vaxtınızı almayım. Yəqin ki, paylaşmanı unutmursunuz. Paylaşmaq vacibdir. Və bir daha son olaraq xatırlayıram. Bəyçilər, əbəs yerə mənlə dostluqda qalmayın. Küsmürük ki, qalmayın, heç nə dediyimi eşidin, nə yazdığımı eşidin, nə də qanınız qaralsın. Mən də sizin dediyinizi, yazdığınızı eşitməm. Amma bir dəfəlik bilirəm ki, Qarabağçılığla bəyçilik, bəyseverliklə Qarabağseverlik birlikdə baş tutmur. Tuta da bilməyəcək. Onu bilin ki, kütləvi qayışımız baş tutsa, hər bir bəyçinin böyrünə özünün də xəbəri olmayacaq. 6 nəfər, 7 nəfər cavan idmançı Qarabağçılar qoyulacaq ki, tərpənən kimi alırsan xırtdəyindən, qandalı vurursan narışını ki, əllərinə zəhv vurursan, təhvil verirsən, polisəki provokatoru götür. Mən uşaq deyiləm ki, aparam xalqın, balaların parlamentdəki haqq hesaba çıxardam ki, sonra da başlayasınız, pa, hökumət qoymadı Qarabağa qayıtmağa, İstəmədi, verir Qarabağı. Bugün böyük əksəriyyətiniz kirimirsiniz. Hökumət utanmır, Aqsaqqal Rəhim Qazıyevi həbs eləyir. Mən də razı deyiləm həbsinə. Yaxşı deyil Rəhim Qazıyevi həbs eləmək. Amma Rəhim Qazıyevin nələr dediyini siz unutmuşsunuz. Aqsaqqal adama yaraşardı ki, parlament hadisələrindən 2 gün qabaq, iyulun 12-sindəki hadisələr zamanı, xalqla devlətin, ordunun birliyini dünyə göstərən bir hərəkat zamanı çıxsın, WhatsApp vasitəsilə başlasın səs yazısı göndərməyə hamıya.
WhatsApp qrupları hamınız paylaşın. Bu şərəfsiz hakimiyyət mənə məlumat verdilər indicə. Ağstafanı, tozu, qazağı verir ermənilərə. Qalxın, hamınız yumruq kimi birləşin, mübarizəmizi bu hakimiyyətə qarşı aparaq. Görün, nə qədər keçib arada. Bəs niyə qazaq da yerindədir, Ağstafa da, tovuz da yerindədir? Kimə lazımdır o? Əskərin öndə döyüşən momentində. Mən sizə dedim keçən dəfə, şəxsən mənim balam onda həmin ön xəttə güllə qabağındaydı. Həmin mənim balam, doğma balam, ön xəttə tozda güllə qabağındaydı. Saxlaya bilmirdim, ey, ki, baba, sən nə danışsa mənim zabit dostlarım, əskər qardaşlarım oradadır. Yaraşardı Rəhim Qazıyev onda. Diqqəti yayınlısın o döyüşlərdən arxıya. Qalxın, hara qalsınlar, ə? İndi canın çıxsın, otur orada. Otur. Şəxsən mən Rəhim Qazıyev kimilərinin azadlığı üzünə həsrət qalmasının arzusundayım. Nə vaxta qədər bağışlamalıyam mən? Nə vaxta qədər? Qarabağ bugünə elə məhz o cür avantüristlərin əməllərinin nəticəsi olaraq düşdü. Arifin Laçın alayını ləğv edilməsi haqqında əmr imzaladı. Sonra dedi, əmri mənə baş qərargah rəisi soxuşdurub oxumadan qol cəymişəm. Hansı ki, o vaxt Heydər Əliyev nə gəzirdi? 92-ci ilin may ayıdır. Aradan az müddət keçdi. 92-nin payızında rəhmətli Şirin Mirzəyevin Ağdamdakı alayının ləv edilməsi, şəxsi heyətin buraxılması haqqında əmr imzaladı rəhmətli Baba Nəzərli və Surət Hüseynov vasitəsilə göndərdi Ağdama. Qarşısını aldıq. Müşavirədə izah etdik ki, alayın ləğvi, şəxsi heyətin buraxılması Ağdamın işğala verilməsi deməkdir. Sağ cinahı onlar qoruyurlar. Neynə, demirsiniz, tabeli məsələsi. Bütövlükdə alay batalyonlar şəklində tabeliçiliyinə verilsin bir qadının. Olsun bir qadının batalyonları. Əvvəl-əvvəl beləliklə qarşısını ala bildik. Onu da dedi, xəbərim olmayıb mənə soxuşduruqlar. Nədir, elə sən nazir idin, yoxsa soxuşdurmaq obyekti idin. Yerə hər yetən sənə soxuşdururdu ki, bura imzala, ora imzala. Başın çıxmırdısa, nə gedib oturmuşdun orada? Yox, başın çıxırdısa, niyə oxumurdun ki, görün mən nəyə imza eləyirəm? Dana alsaydın, dana satsaydın, gözü yumulu qol çəkməzdin ki, yox, qoyun bir sayına baxıb görüm, neçə inək dana soxuşdurursunuz mənə. Ərazi idi, torpaqlar o cür o cür idi. Bugün çığırırsınız, Heydər Əliyev gəldi, Axıcının 30 könüllü batalyonun ləğv elədi. 92-ci ildə Heydər Əliyev yoxdur. Və o hesabından hesablayın görək, bir alayda neçə batalyon var, iki alayı polku birdən ləğv elirdiniz. Ona da deyə bağışlayaq. Elə vətən sən ölzad deyil, xümsü zəkatdır. Hər yetirənə bir əz kəsək verək, sonra da da yaşı olub da, bağışlayaq da, bir səhvdir deyirik. Nə səhvə? Nə səhvə? Səhv edə bilən adam devlətin ali vəzifəsini icra etməməlidir. Qalxoz Sərtlər Əlinin hesabdar kitabı deyil, qrandaşla yaza 8, sonra görə səhv yazıb, poza bir tüfücəliyə, eləyə 9. Bu, devlətdir. Bu devlətin torpağıdır. Hərə gəlsin, bir səhv eləsin, hərə bir tərəfə bağışlasın. Bəs bunun axırını olsun, dəyəsən Faik Noruzbəyli yenə nəsə yazıb. Sizə böyük hürmətim var, sizinlə razıyam, bəs hakimiyyət Türkiyəni Ruslara sasa. Hə, o köynə yazıyordu. Faik müəllim,
Cevap verildi size. Evvel cevap vermişim. Demeli herkes sakit olsun yerinde. Sakit oturmayanı dediğim kimi eğer danışıklar arefesinde o belediyede ultimatum arefesinde veyahut seher birisi gün her hansı bir antiterör ameliyatı başlayarsa artık buna şerait var. Açık aşağı görünür ki şerait var. Bu şerait yaranlarsa Bakı şehrinde her hansı bir içtimai asayişi her hansı bir ad altında bırakmaya, pozmaya cüret eleyen şahs hususi mülki idmançı desteler tarafından dana boyun eğilidir. Sürükleye sürükleye polise tehbir verilecek. Özde talep eleyecek ki en maksimal hadde kanundan cezalandırın bunları. Saklayın o harici devletlere verdiğiniz vedelerinizi, sözlerinizi Qarabağın azadlığından sonraya. Qarabağ meselesi hal edilmelidir. Ha qanış özün yedi tötü gene. Ha qanış yorma özünü. Sen ha qanış belirle de. Bak Ali Kəlmininin de Milli Şuranında Nida ayrı nömrədən zəng eləyir. Maşallah Ağanışda deyirəm də düz bir vaqon nömrə var. Plus 1 218 396 33 39. İndi de gördünüz ayrı nömrədir. Başqa nömrədən zəng eləyir. Bak görürsünüz. Ağanış Ali Kəlmininin de Xarici ölkələrdən danışan, qəşəng, ləyaqətli, kefin istəyən, təcrübəli ekranları var. Milli Şuranında. Zəng elə həmən ekranlara, hər axşam çıx, ürəyin istəyən qədər danış. Bu ekran görürsən, Qarabağçılar ekranıdır, qayıdışçılar ekranıdır, tərəf olmayanların ekranıdır, qərəzli olmayanların ekranıdır. Hakimiyyətdə hər hansı bir vəzifə tutmaq istəməyənlərin ekranıdır. Acından öldüm, ay haray, qoymayın, qırıldıq, öldük deyənlərin ekranı deyil. Bu ekran sırf Qarabağ üçün itirdiğimiz torpaqlar, Gəncə, Zəngəzur, Göyçə, Dərələz, Qarabağ üçün yananlar qayıtmaq arzusunda olanların ekranıdır. Sizin arzunuz hakimiyyətçilikdir, bəyçilikdir. Buyurun, hakimiyyətçiliyin, bəyçiliyin xarici ölkələrdə maliyyələşdirilən və danışan ekranları çoxdur. Hay qanuş, sən maman qanuşun canı, zəng elə, onların ekranlarında bircə dəfə çıxışa, Ondan sonra Molla Nəsrəddinin söz olmasın. Qaqanaq yaxşı şeydir. Bir gün sizdə, bir gün bizdə. Onların ekranından danış. Səhərci gündə mənə zəng elə, o dəqiqə görəsən açacağım. Çünki səsli mesajlar atırsan ki, mən sənə kişi sözü verir, mən ədəbsiz danışmaz. Düz deyirsən, sən ədəbsiz uzaq başı bir kəlmə deyirsən, onu da söndürərəm də. Ondan sonra nə istəyirsən danışarsan. Gecəniz xeyrə qalsın. Allah sizlərə can sağlığı versin. Hamı bir nəfər kimi Qarabağ, Qarabağ, Qarabağ. Bizim başqa niyyətimiz yoxdur. Mən dərdləşdiyim insanların yalnız və yalnız bir yeganə dərdi var. Göyçə, Dərələz, Zəngəzur, Qarabağ. Başqa bir dərdimiz yoxdur. Allah Teala ömrünüzü uzun eləsin, canınızı sağlam eləsin. Bəyçilərlə də iqtidarçılar özləri bilərlər. Getsinlər, harda olurlar olsunlar. Həm bəyçi, həm Qarabağçı olmaq mümkün deyil. Mən bunun bir konsepsiyasını hazırlamışdım. Səhv etmirəmsə, 2016-cı ilin mayında. Bəli, səhv etmir, yox, 2017-ci ilin. Səhv etmirəm, düzgün dedim. 2017-ci ilin mayın əvvəlləri idi. 7 bənddən ibarət, kiçik, bax belə, cəmisi heç
bir A4 çap vərəqinin üçdə biri qədər nizamnamə özümün Facebook səhifəmdə yazdım, orada da yazmışdım. Elə dolayısıyla o deməkdir ki, bəyçilər və bəy tərəfdaşları, təəssübkeşləri bu qayıdış təşkilatında ola bilməyəcəklər. And olsun Allaha, dünya partladı, atom. Ha kişi, məni haralara çağırmadılar. O deyə çağıranlar ölməyib, Allah can sağlığı versin. Hamısı hər gün məni dinləyirlər. Hamısı hər gün məni dinləyirlər. Hesab nənəni, sən niyə? Bəs niyə olmaz? Dedim, qardaş, yaradıcı biz isə, təsisçisi biz isə, biz istəmirik de hər hansı bir siyasi liderin özü və yaxud da təəssübkeş tərəfdaşı bizim bu yaratmaq istədiyimiz cəmiyyətdə üzv olsun. Hələ mən o vaxtı demişdim. O vaxtdan da 3-4 il keçdi, gördüm ki, yox, elə fikrində düzəm. Çünki siz üzlə Qarabağçı olursunuz, arxaya keçən kimi gözləşirsiniz ki, davay, Qarabağçılıqdan istifadə eləyək, Qarabağçılar da qataq bəyçilərin gözünə, üzün dəstənin çörək yeri, onu elə bilməyirsiniz. Bir əldə iki qarpız saxlama fikrinizi unudun, gecəniz xeyrə qalsın, fikir sizi aparmadısa, yuxunuz şirin olsun. Salamat qalın.